Məşhur kamançacı Mark Elyahu ilə fəxr edir, Mark isə onunla. Bir var idi, məşhur musiqiçiyə kamançanı öyrədən Habil Əliyevin kamançasını vəsiyyət etdiyi Ədalət Vəzirov. Ədalət Səfərəlioğlu Vəzirov 27 aprel 1951-ci ildə Xızının Dizəvər kəndində çoxuşaqlı musiqiçi ailəsində anadan olub. Onun atası Səfərəli Vəzirov dövrünün məşhur qarmon ustası, anası Gülbacı xanım isə orta məktəb müəlliməsi olub. Uşaqlarını musiqiçi kimi görmək istəyən Səfərəli kişi övladlarını hələ uşaq yaşlarından musiqiyə doğru istiqamətləndirib, kiçik ailə ansamblı yaratmaqla onları da musiqiyə həvəs oyadıb. Ailə üzvlərinin demək olar ki, hər biri müxtəlif alətlərdə mükəmməl çalıb oxumağı bacarıblar. Məktəbi bitirəndən sonra Bülbül adına orta ixtisas musiqi məktəbində təhsil alan Ədalət Vəzirov daha sonra Azərbaycan Dövlət Konservatoriyasında təhsilini davam etdirib. O 1974-cü ildə Moskvada keçirilən 5-ci beynəlxalq musiqi müsabiqəsinin qalibi olub. 1980-ci ildə Azərbaycan Dövlət Konservatoriyasında və Sumqayıt Musiqi Texnikumunda direktor və müəllim kimi fəaliyyət göstərib. Bir çox tanınmış musiqiçilər yetişdirib. Ədalət Vəzirov kamança ifaçılığından əlavə peşəkar fortepiano və qarmon ifaçılığında bacarırdı. O, 3 övlad sahibi olub. Kiçik oğlu Səfərəli Vəzirov Bülbül adına orta ixtisas məktəbinin kamança sinifini bitirsə də, nədənsə atası onun musiqiçi yox, həkim olmasını istəyərək ona deyib ki, yaxşı olar sən həkim olasan. Oğlu onun bu arzusunu yerinə yetirərək həkimlik ixtisasını seçib, lakin Ədalət Vəzirov bu günü görə bilməyib, oğlunun 17 yaşı olan zaman dünyadan köçüb. Məşhur yəhudi kamançı ifaçısı Mark Elyahunun müəllimi olub. Mark uşaq olan zaman atası ilə birgə Azərbaycanda olarkən Habil Əliyevin ifasını dinləyir və onun fanatına çevrilir. Bundan sonra o kamança ustadımız Ədalət Vəzirovun yanına gedib ondan dərs almaq istədiyini bildirir. Daha doğrusu onu Ədalət Vəzirova kaman ustası Habil Əliyev yönləndirir. Mark öz xatirələrində bu əhvalatı belə nəql edir. 16 yaşımda Bakıya gəldim, ustadım Ədalət Vəzirovun evinə köçdüm. O, böyük kamança ustadı, heyrətamiz və dərin insani düşüncələri olan şəxs idi. Mən fərqli ölkədən gələn yeni yetmə idim. Ədalət Vəzirov və ailəsi məni aralarına daxil edərək onların bir üzvü kimi qəbul elədilər. O, 15 il əvvəl vəfat etdi. Onun üçün darxıram, hər zaman qəlbimdə olacaq. Respublikamızın tanınmış xanəndələri, müğənniləri Zeynəb Xanlarova, Hacı Baba Hüseynov, İslam Rızayev, Arif Babayev, Canali Əkbərov, Ağaxan Abdullayev, Mələk xanım Əyibova, Simara İmanova, Zabit Nəvizadə və bir çox başqaları onun müşayiəti ilə oxuyublar. Xalq artisti Habil Əliyev Ədalət Vəzirovun ifaçılığına yüksək qiymət verərək müsahibələrinin birində belə deyir.
Belə bir deyim var ki, ifaçılar səhnə həyatını tərk edərkən öz musiqi alətlərini sələflərinə bağışlayırlar. Mən də səhnə həyatını tərk eləsəm, onda kamançamı Ədalət Vəzirova bağışlayacağım. Çünki onun simasında öz ifaçılıq ənənələrimin layiqli davamını görürəm. Əziz izləyicilər, bugün sizə Səhliyalı şirkətinin uşaq sosislərini təqdim edirəm. Bilirsiniz ki, uşaqlar da kalbasa və sosisləri yeməyi ən azı bizim qədər sevirlər. Bunları nəzərə alan şirkət uşaqlar üçün tam təbii tərkibli, vitaminlərlə zəngin, qatqısız uşaq sosisləri istehsal edib. Min bərəkət halal nemət brendinin istehsalı olan bu məhsulu övladlarınıza heç tərəddüd etmədən ala bilərsiniz. Məhsul şəhərin əksər marketlərində mövcuddur. Qiyməti də münasibdir. Min bərəkət halal nemət uşaqları düşünərək hazırladıq. İnanclı, imanlı adam olub, həc ziyarətinə gedərək hacı adını qazanıb. Xalq artisti, qarmon ustası Kamil Vəzirovun qardaşı, şair Cəmal Yusifzadənin bacanağı olub. Ədalət müəllim uzun illər Zeynəb Xanlarovanın ansamblında çalışıb. İfaçının oğlu Səfər Əli Vəzirov müsahibələrinin birində deyir, atam dünyasını dəyişəndə Zeynəb Xanlarova ağlayaraq bizə gəlmişdi. Deyilənə görə o heç vaxt yas yerinə gedmir. Zeynəb xanım mənəvi baxımdan bizə çox yaxın oldu. Çünki atamın ölümü bütün sənət yoldaşları kimi ona da pis təsir eləmişdi. Elə bir sənətkar görmədi ki, atamın ölümündən sonra bizim ailədən ayrılsın. Mən universitetə girəndə elə bildim ki, atam heç dünyasını dəyişməyib. Bizim toyumuzda o qədər sənətçi iştirak elədi ki, heç atamın həyatda yoxluğunu hiss eləmədi. Demək olar ki, atamla yaxın olan bütün sənətkarlar toyumuzda idilər. Dostu Yaşar Məmmədov Ədalət Vəzirovla ölümündən əvvəl olan görüşü belə xatırlayır. O ölümündən 2 gün qabaq Türkiyəyə gedəndə məni otağına çağırıb dedi, götür bu seyfin açarını, qoy qalsın səndə, mən uzağa gedirəm, bilmək olmaz, ölüm itim dünyasıdır. Açığı mən çox təəccübləndim, o harası gedəndə qastrola çıxanda mənə möhrü verirdi, çünki hərdən sənədlərə möhür vurmaq lazım olurdu. Ona görə də o seyfin açarını mənə verəndə götürmək istəmədim və dedim, hacı bu nədir, mən seyfin açarını neynirəm, deyə götürmədim. Seyfdən möhrü götürüb açarları ona qaytardım. Sonra onu texnikumun qapısına qədər yola saldım. Görüşdü, öpüşdü, o bayra çıxdı və öz maşınına sarı getdi. Mən də siniflərdə dərslərin gedişatını yoxlamağa getdim. Onun ölümündən sonra qapçı qadın danışır ki, o maşına minməmişdən əvvəl eynəyini çıxarıb elə diqqətlə texnikumun qapılarına, pəncərlərinə baxıb ki, elə bil burdan əbədilik ayrıldığını hiss edib. İkinci ilin oktyabrında Türkiyəyə qastrol səfərinə yola düşən kaman ustasının səhhəti ilə bağlı heç bir ciddi problemi olmasa da, oktyabrın 4-də oteldə olarkən öz otağında istirahət edən zaman qəfil ürək tutmasından dünyasını dəyişir. Ertəsi gün məşq zamanı dostları onun məşqə gecikməsindən şübhələnir, otelə zəng vurur. Otel işçiləri qapını nə qədər döysələr də açan olmur. Əlavə açarla qapını açıb otağa girdikləri zaman 51 yaşlı ifaçını döşəmədə uzanlı vəziyyətdə görürlər. Artıq onun dünyasını dəyişdiyi aydın olur. Dostlarının və ailə üzvlərinin sözlərinə görə Ədalət Vəzirov Türkiyə konsertə gedməzdən bir gün əvvəl onlardan halallıq istəyib, sonra yola düşüb. Oteldə dünyasını dəyişən gün isə artıq konsert üçün nəzərdə tutulan bütün biletlər satılıbmış. Ertəsi gün Ədalət Vəzirovun çıxış edəcəyi konsertdə kaman ustasının stulunun üzərinə portreti qoyulur və həmin konsert Ədalət Vəzirovun xatirəsinə həsr olunur.